Kanalımıza müraciət edən şəhid Toğrul Bərxudarovun həyat yoldaşı Zəhra Bərxudarova bildirir ki, Toğrul Bərxudarov şəhid olmamışdan öncə ipotekayla ev alıb. Lakin evdeki elektrik sisteminin düzgün işlememesi sebebiyle kısa kapanma halları baş verib. Buna göre de aile kiraya eve köçmek mecburiyetinde kalıp. Toğrul Bərxudarov elektrik sistemini təmir etdirəcəyinə söz versə də, 2. Qarabağ müharibəsində iştirakı və şəhadəti səbəbiyle sözünü yerinə yetirə bilməyib. Həyat yoldaşının ölümündən sonra verilən muavinatla kiraya haqqını ödəməkdə çətinlik çəkdiyini deyən Zəhra xanım, mənzilin təmiri ilə bağlı müraciət etdiyi heç bir qurumdan dəstək ala bilmədiyini də qeyd edir. O həmçinin bildirir ki, 2020-ci il avqust ayından etibarən sözü gedən mənzildə yaşamadıqlarına və heç bir kommunal xidmətdən istifadə etmədiklərinə rəğmən təhvil verilən su qəbzlərində ay bayı artım müşahidə olunur. Təfərrüatlar video reportajda. 2012-ci ildə biz hipoteka ilə bu evi almışıq. Demək, bu evin vəziyyəti çox acınacaqlı idi ilə aldığımız vaxtda. Sadəcə olaraq içinə biraz əl gəzdirdik. Yəni, sadəcə rənglədik, dedik evdə də qalsın, yəni. Çünki Toğrul hərbiçi olduğuna görə biz çox yerlərə köçmüşük, yəni onun işi ilə əlaqəli ancaq kiraya qalmaq daha uyğun idi onun işinə görə. Sonra, yəni Toğrul şəhid olmamışdan öncə bu evdə kuxna tərəfdə bir balaca yanğın kimi baş verdi və biz avqust ayı qərarı aldıq ki, bu evdən çıxaq kiraya. Və Toğrul özü planlamışdı ki, kredit götürüb, oktyabr ayının 10-una o məzuniyyət yazmışdı ki, gələcək və evimizi remont elətdirəcəyik, öz evimizə köçəcəyik. Lakin o 30 sentyabr şəhid olduğuna görə 2-ci Qarabağ müharibəsində və mən hal-hazırda 7 aydır kirayədəyəm və evimiz də çox acınacaqlı bir vəziyyətdədir və mən öz evimdə yaşaya bilmirəm, çünki tok sistemləri sıradan çıxıb. Evdə qoşucuyla, yəni işıqları və evdə nəsə işlətmək lazımdırsa, onları ancaq qoşucu vasitəsilə istifadə eləmək olur. Yəni, əslində bizim heç kimə möhtaçlığımız yox idi. Çünki Toğrul özü hər şeyi eləyirdi. Lakin indi elə bir vəziyyətdir ki, mən müəyyən qurumlara da müraciət elədim. Heç biri yəni, öhdəsinə götürmədi. Öz icramıza getmişdim. Nəsimi rayon icrasından Asif müəllim məni özü qəbul elədi. Mən hər ay 350 manat ev kirəsi verirəm. 100 manat mənim kommunalımdır. Mənim uşaqlarım hazırlaşır və bu heç Toğrulun özünün pensiyası belə görmür bizi bu barədə. Yəni mən ona görə məcbur qalıb icraya getdim. İcraya da danışdım ki, mənim vəziyyətim budur. Mən işləmirəm, tək ana öhdəmdə 2 uşaq. İcra konkret mənə dedi ki, bizlik deyil. Gidin haralarasa müraciət edin, bizdik, bir şey yoxdur. Və 8 aydır artıq Toğrul şəhid olubdur. Onun barelyefi demişdilər, icra tərəfindən hazırlanacaq, gətirib sizin binaya vurulacaq. Onu yer olaraq mən özüm seçmişdim ki, binamıza vurulsun. Və binamızın həyətində belə işıq belə yanmadığı üçün, yəni 8 aydır hələ heç onun barelyefi də vurulmur. 13 yaşından ömrün hərbiyə həsr eləmiş, dövlətinə, vətəninə həsr eləmiş bir insana qarşı bu qədər haqsızlığa həqiqətən özümü rahat hiss eləmirəm. Çünki onun evlatları hər şeyin yaxşısına layiqdir düşünürəm və ona görə də mən məcburam ki, səsimi ucaldım, belə deyim, hər kəs eşitsin məni ki, mənə kömək lazımdır həqiqətən. Ondan sonra Yaşad fonduna getdim. Yaşad fondunda orada unutdum, asan xidmətdə, asan bir xidmətində orada qəbullar var. Getdik ora, orada məni qəbul edən şəxs hətta mənim yoldaşımla bir yerdə oxuyan insan idi. Yəni mən ona da danışdım ki, vəziyyətimiz budur. O da dedi ki, dövlət Sumqayıt, səhv eləmirəmsə Qobustan və Bakıda olan şəhidlərimizi tezlikən evlə təmin olunacağına görə Yaşad fondu artıq baxmır remont işinə. Və mənim ora müraciət elədiyim 2 aydır. 2 aydır mən hələ də evsiz, yəni bu şəraitdə və kiraya qalıram. Bununla bağlı heç bir yer maraqlanmır. Heç bir yəni, necə deyim, qurum gəlib demir ki, elə məsələn, siz işsizsiniz, sizə kömək lazımdır, bu şeyi eləyək, bu da bizdən sizə yəni, bir xeyri işimiz olsun. Heç bir şey, yəni, heç kim heç nə ilə maraqlanmır və mən də məcbur olmuşam, yəni, ictimailəşdirmək istəyirəm ki, eşitsinlər və görsünlər ki,
Tərtər rayonunun en saylı hərbi hissəsinin qərargah rəisi Bərxudarov Toğrul Məmmədoğlunun şəhid, yəni Bərxudarov Toğrul Məmmədoğlunun evi, yəni bu gündə. Ona görə bu gündədir ki, əslində o düzə düz işləyən insan olubdur. Evinə bir qəpik haram tikə gətirməyibdi. Biz ona görə, yəni mən də səbirlə, dözümlə oturub səbr eləyirdim bu evin durumuna ki, o halal insandır, bizə haram tikə yedizdirmir, dövlətin vətəni sevən insandır. Amma sonu belə, yəni özünüz də görürsünüz ki, nə vəziyyətdədir ev, yəni həqiqətən yaşanılacaq vəziyyətdə deyil. Avqust ayı burdan çıxmışıq, yəni bu evdən çıxmışıq avqust ayı. Avqust ayında bizə 41 manat, onu anlamaq olar, bəlkə də işlətmişik yəni. Sonra gəlibdir bizə çək 26-cı 10-cu ay, oktyabr ayı. Yəni onda 50 manat 40 qəpik yazılıb. Mən anlamıram ki, evdə yaşayış olmaya-olmaya bu su necə yaza bilərdi. Və gəlibdir çək 25-ci 5-ci ay artıq 95 manat 92 qəpikdir. Yəni həqiqətən çox acınacaqlı bir vəziyyətdir. Yəni mən anlamıram ki, bu evdə yaşayış yoxdursa, bu su necə yaza bilər, bu şotçik necə işləyə bilər, mən bilmirəm. Mən bu evə gələ bilmirəm düzü. Yəni həqiqətən bu evə gələndə mənim o qədər burada əziyyətli günlərim olubdur ki, yəni mənə həqiqətən ağırdır hal-hazırda burada danışmaq. Çekləri götürüb gedəcəm, qoyacam qarşılarına. Görək nədir, yəni söhbət nədən gedir, hansı işlənmiş sudan gedir, anlamıram yəni.